daş ürəklərdə yanıb daşları sındırdı muğam. Haqqa düşmən olanı haqqa tapındırdı muğam. Nə güman eyləmişsən ondakı tilsimləri sən? Kürü ahı ilə qurutdu, salı yandırdı muğam. Onun hər güşəsi bir xatirə, bir canlı kitab. Keçilən yolları hərdən bizə andırdı muğam. Axşamınız xeyir, əziz dinləyicilər. Muğam radio jurnalının ünvanına gələn məktubların sayı o qədər artıb ki, qərara aldıq növbəti dəstgahın təhlilini təxirə salıb, verilişimizi yalnız dinləyici məktubları əsasında quraq. Dinləyicilərimizin bir qismi Bayat Şiraz muğamı ilə dahi alman bəstəkarı Johann Sebastian Bach'ın re minor takkata və fugası arasında böyük oxşarlıq olduğunu qeyd edirlər. Onlar soruşur ki, bəlkə bu oxşarlığın nəsə bir tarixə əlaqəsi, kökü var. Doğrudan da Bayat Şirazla Tokatta və Fuga'nın ümumi oxşarlığından başqa elə yerləri var ki, bu əsərləri sadəcə olaraq bir-birindən ayırmaq çətin olur. Məsələn, belə parçaların bir neçəsini tutuşduraq. İstər Bayat Şiraz muğamı, istərsə də Bach'ın Tokatta və Fugası qədim tarixə malikdir. Qeyd etmək lazımdır ki, əgər Bach'ın əsəri 250 ildən artıq mövcuddursa, muğamatın yaşı ondan təqribən 10 dəfə çoxdur. Lakin bu o demək deyil ki, Bach bu əsəri Bayat Şiraz muğamının təsiri altında yazır. Çünki əvvəla Bach heç zaman Almaniyanın sərhədlərindən kənara çıxmayıb. Bayat Şiraz muğamının böyük bəstəkarın vətənində ifa edilməsi barədə heç bir rəsmi, tarixi məlumat yoxdur. Həm də xalq professional musiqimizin şifahi ənənələri əsasında yaşayan muğamat hər yeni ifaçının yaradıcılığında yeni xallarla zənginləşir, köhnələr isə atılır. Belə olan halda kim inana bilər ki, 250-300 il ərzində indi ifa olunan Bayat Şiraz, o zaman çalınana heç olmasa zahirən oxşaya bilər. Oxşarlığın səbəbi bizim fikrimizcə klassik musiqinin minor ladı ilə bizim Bayat Şiraz muğamımız, yəni eyni adlı muğamın əsasını təşkil edən səs sırasının uyğun gəlməsidir. Belə ki, minor ladında yazılan əsərlərin çoxunda Bayat Şirazı əlbəttə şərti olaraq ayaq vermək olar.
dediklərimizdən belə qənaətə gəlmək olar ki, bu iki dahiyanə əsərin heç biri digərinin təsiri altında yaranmamışdır. Bunların zahirən bir-birinə bənzəməsi əsasında hər hansı bir hökm vermək əlbəttə mümkün deyil. Çünki bu iki əsərin arasında olan əlaqəni təsdiq edən nə bir mötəbər mənbə var, nə də məntiq belə nəticəyə gəlməyə imkan verir. Klasik xanəndələrimizin həyatından səhifələr. Mirzə Güllər xanım. Respublikada səs yazma arxivi yaranan gündən, onun əməkdaşları axtarışlar nəticəsində bir çox unudulmuş səsləri aşkar etmişlər. Bu nadir səslərin sorağı Respublikamızın hər yerindən, habelə qardaş Gürcüstan və Ermənistan Respublikalarından gəlirdi. Mirzə Güllərin sorağı isə bizi İsmayıllı rayonunun Lahıç qəsəbəsinə gətirib çıxartdı. İlk axtarışımız uğurlu oldu. Mirzə Güllər xanımın səsi yazılmış bir qramofon valı əldə edildi. Məlumdur ki, əsrimizin əvvəllərində Rusiyanın bir neçə iri şəhərində xarici ölkələrin səs yazma cəmiyyətləri fəaliyyət göstərirdi. Qazanc əldə etmək məqsədi ilə Azərbaycan xanəndələrini dəvət edir, səslərini qramofon vallarına yazırdılar. Təxminən 1913-14-cü illərdə Kiyevdə fəaliyyət göstərən Monarx Rekord Səhmdar Cəmiyyətinin dəvəti ilə Mirzə Güllər xanım oraya gedir və bir neçə muğam və xalq mahnılarını qramofon valına yazdırır. Həmin vallardan biri Respublikanın səs yazma arxivində mühafizə edilir. Bu vala xanəndənin ifasında Mirzə Hüseyn Seygahı və Yeri Dam üstə yeri xalq mahnısı yazılmışdır. Oh, my God.
Güllər haqqındakı ilk məlumat filoloji elmlər namizədi musiqişünas Vəli Məmmədovu xüsusilə maraqlandırırdı. Yaxşısı budur ki, gəlin Vəli Məmmədovun özünü dinləyək. Mən Mirzə Güllər xanımın xanəndəli fəaliyyətini öyrənmək niyyətilə 1971-ci ilin payızında əvvəlcə onun vətəni Sabirabadda, son isə Şamaxı, Kürdəmir və Göyçay rayonlarında olarkən dünya görmüş qocalardan maraqlı məlumat əldə etmişdim. Bugünkü söhbətim isə nəğməkarın Şirvanda keçən fəaliyyəti ilə bağlıdır. Əlbəttə, 5 il əvvəl görüşüb söhbət etdiyimiz qocalardan bəzisi ola bilsin ki, dünyadan köçüb. Lakin onların mənalı fikirləri qeyd dəftərçəsinin varaqlarına sığınıb qalır və öz mötəbərliyini yaşadır. Səhifələri nəzərdən keçirdikcə, həmin insanların nurlu çöhrəsi gözümün qabağında canlanır, sanki onların səmimi söhbətlərini yenidən eşidirəm. İlk uğurlu görüşümüz 1912-ci ildə Göyçayda məskun olan Şamaxılı Məşədi Kazım Abdullayev ilə olmuşdu. Bu uca boylu, zabitəli qoca ərəb-fars dillərinə və klassik poeziyamıza bələd şəxslərdəndir. Onun söhbəti yığcamlığı və dəqiqliyi ilə nəzərimizi cəlb etdi. O dedi, 1898-ci ildə bizə gülləri Şamaxının Sarı Torpaq məhəlləsində qonşumuz başmaqçı usta İbadın toyunda görmüşəm. O zaman 25-30 sinnində olardı. Xanəndəlikdə ad çıxarmışdı. Onun tarçısı Ellimiz Mirzə Səlim, balabancısı Əli kişi idi. Mədrəsəli bir erməni isə onların dəstəsində quşanağara çalırdı. Güllər kişi qiyafəsində olardı. Əynində vəznəli çuxa, altından qırçınlı arxalıq, dörd cibində zəncirli saat, başında buxara papaq var idi, orta boylu, yaraşıqlı şəxs idi. O, şuur, çağırgah muğamlarını və bir çox xalq mahnılarını təsirli oxuyardı. Bayatı Qacar üstündə Seyid Əzimin Nə bugün bağıdə yarım, nə meyim var mənim, Seyir gülzarıdə bihudə nəyim var mənim beyti ilə başlanan qəzəlini qəmli avazla kəlmə-kəlmə deyər, çağırgah muğamında isə şairin yuşıqı leyki bilirsən özünü vaqifikar misralı məşhur müxəmməsini ustalıqla oxuyardı. Həmin səfərim zamanı Göyçayda müğənni qadının naməlum bir valını da tapdım. Qramofon valını təqaüdçü müəllim Osman Sayədinoğlu Məmmədovdan Hidayət İskəndərov və tələbə dostum Əbdülhüseyn müəllimin vasitəsi ilə aldım. Bu valı qiymətli bir töhfə kimi saxlayıram. Onun bir üzündə Şahnaz, bir tərəfində isə gəl görüm kimin yarısan xalq havası yazılıb. Qeyd etməliyik ki, Qaraxıdır kəndinin qocalarından Süleyman və Abdullah kişi də güllərdən maraqla danışdılar. Dedilər ki, kişi libaslı bu nəcib qadın həm gözəl oxuyar, toy sahibi minnət edəndə cazibəli oynayardı da. Əhməd Xozeynin toyunda güllər və onun sazəndə yoldaşları o vaxtki qaydaya rəğmən üstullarda əyləşmişdilər. Mirzə Güllərin başında sürdəridən yaraşıqlı papaq vardı. Zil və yanıqlı səsi adamın ürəyini titrədirdi. Soraq nəticəsində müğənni qadının bir zaman Məlikkənddə də yaşadığını öyrəndik. Qocaman xanəndə Səməd Rüstəmov dedi ki, Mirzə Güllər həmkəndlimiz tarçı Musa Gildə yaşayıbdır. Musa kişinin arvadı Tavat da oxuyan idi. Onlar birlikdə toylara gedərdilər. Məlikkəndli qocalarından Məsim Ələsgəroğlu, əslən İrəstəcə kəndindən olub Göyçayda məskunlaşan Rüstəm Rüstəmov, habelə cavanlıqda xanəndəlik etmiş qocaman müəllim Ağasəf Məhiyyəddinoğlu Əfəndiyev müğənni qadın barədə ətraflı məlumat verdilər. Bu söhbətlər nəğməkarın ifaçılıq imkanlarını və repertuarını müəyyənləşdirməyə kömək etdi.
öyrəndik ki, xanəndə şur, mahur, hindi, rast, segah, heyratı muğamlarını, bağçadan gələn nə səsdir, yeri damifdə yeri və s. mahnıları xüsusi məlahətlə ifa edərmiş. Mirzə Güllər Kürdəmirdə və onun kəndlərində də bir çox toy məclisləri yola vermiş, özünə yeni-yeni pərəstişkarlar tapmışdır. Burada sənətkar barədə məlumat toplamaqda istedadlı şair Aşıq Əhməd Rüstəmovun bizə yaxından köməyini qiymətləndirməmək olmaz. Şəhərin ən qoca sakinlərindən 98 yaşlı Yunus Xan Kişoğlu da Güllərdən aydın yaddaşla danışdı. O dedi ki, Güllər xanım Şamaxı zəlzələsindən 1902-ci nəzərdə tutulur. 3-4 il qabaq daim Həsən Yüzbaşının toyuna gəlmişdi. Salman daimında xeyir işində o çalıb çağırır. Zil səsi, güclü zəngüləsi vardı. Muğamları da eşq ilə oxuyardı. Yeri düşəndə sazda çalar, dastan da deyərdi. Keşməkeşli zəmanə Mirzə Gülləri sənət naminə özünü kişi kimi qələmə verməyə məcbur etmişsə də, qadınlıq qürurunun tələbi ilə o bəzən zərrin libas geyməyə dəruni bir ehtiyac duyur və münasib məqamlarda bu arzusuna müvəqqəti də olsa qovuşurdu. Qeyd etməliyik ki, Mirzə Güllərin səsi nəinki Şirvandan, hətta Zaqafqaziyanın inzibati və mədəni mərkəzi olan Tiflisin gür məclislərindən də yüksəlir. Lakin bununla belə, onun rüzgarı həmişə yaxşı keçmir. O dindarlardan, gözlərini cəhalət dumanı bürüyənlərdən təhqirami sözlər də eşidərdi. Təqiblərdən cana doyan müğənni hərdən qəhərlənər, cürə sazını sinəsinə basıb Aşıq Ələsgərin bu kəlamlarını qəmli-qəmli oxuyardı. Tələyin qəhrindən, el tənəsindən, dərdim artıb bir ümmana dönübdür. Eşqin firqətindən, yar həsrətindən, bahar mənə zimistana dönübdür. Bu, təhcə Mirzə Güllərin deyil, inqilabdan əvvəlki qadınlığın taliyinə qismət olan dərd və ələmin ifadəsidir. Mirzə Güllər belə qaranlıq bir mühitdə musiqi aləminə atılmışdı. Bu elə vaxtıdır ki, qadınlıq yaşmaq çadıra altında çürüyürdü. Mirzə Güllər xanım isə cəsur, sənəti məsləkə çevirmiş yeganə azərbaycanlı qadın idi ki, sevdiyi xanəndəlik peşəsinə ömrünü bir növ girov qoyaraq başlamış, bu çətin yollarda əzmlə, dəyanətlə addımlamış, tüxdə sənətkar səviyyəsinə yüksəlmişdir. Onun məhrumiyyətlərlə dolu bəxti gülməsə də, sehirli səsi neçə-neçə könüldə yuva saldı. Şuurlarda, qəlblərdə, həyata, sənətə məhəbbət qığıcımları parlatdı. Mirzə Güllər sorağı davam edir. Şübhəsiz ki, onun ifasında bir-iki deyil, bir neçə muğam və el mahnıları qramofon valına yazılmışdır. Əminik ki, Mirzə Güllər irsinin tamamilə toplanmasında bütün sənətsevərlər bizə yaxından kömək göstərəcəklər. Dinləyicilərimizin bir çoxu görkəmli tarzən Sadıqcan haqqında məlumat almaq istəyirlər. Görkəmli tarzən barədə Respublika Səsyazma Arxivinin müdiri
Həsənxan Mədətovun qeydlərini dinləyin. 19-cu əsrin axırlarında Azərbaycan musiqi tarixində yeni bir mərhələnin əmələ gəlməsi məhz Sadıqcanın adı ilə bağlıdır. Sadıq hələ gənc yaşlarından incəsənətə böyük maraq göstərir. Sadıqın mərahətli səsinə qulaq asanlar, onun gələcəkdə böyük xanəndə olacağına şübhə etmirdilər. Lakin bu xoşbəxtlik ona nəsib olmur. Qəflətən onun səsi batır. Sənət vurğunu olan Sadıq heç də ruhdan düşmür. Öz bəxtini başqa bir sahədə sınayır. Əvvəlcə kamança çalmağı, sonra tar çalmağı öyrənir. Qısa müddət ərzində özünün fitri istedadı və məharəti nəticəsində nəinki bu sənətə yiyələnir, hətta öz müəllimlərini belə geridə qoyur. O, öz ilhamını sənətdən alırdı və gözəl istedadını xalqa bəxş edirdi. O, həyatın əsl mənasını musiqidə görürdü. Xalq onun sənətkarlığını layiqincə qiymətləndirirdi. Ona can ləqəbinin verilməsi buna sübutdur. Sadıqcan təkcə tar çalan olmamışdır. O, sözün əsl mənasında istedadlı tarzan novator olmuşdur. Sadıqcan tarın təkmilləşməsi üzərində yorulmadan işləyərək onun quruluşunu xeyli dəyişdirmişdir. Sadıqcana qədər tarı diz üstündə çalarmışlar. O, ilk dəfə tarı sinə üzərində əlində tutaraq çalmışdır. Sadıqcana qədər tarın 5 sim olduğu halda o tara daha 6 sim əlavə edib sayını 11-ə çatdırmışdır. Tarın quruluşuna gətirdiyi bütün bu yeniliklərlə Sadıqcan tarın ifaçılıq mədəniyyətini yüksək bir mərhələyə çatdırmışdır. Beləliklə, tar ifaçılıq sənətində bir musiqi aləti kimi daha mühüm bir rol oynamağa başlamışdır. Mərhum bəstəkarımız Əfrasiyab Bədəlbəyli Sadıqcanın tara və müqamata gətirdiyi yenilikləri yüksək qiymət verərək yazmışdı. Əgər müqamatın ifası sahəsində, tarın musiqi alətləri içərisində birinci yeri tutduğunu nəzərə alsaq, Mirzə Sadıq kəşf etdiyi yeniliklərin nəticə etibarilə Azərbaycan musiqi tarixində böyük bir dönüş yaratdığını təsdiq etmiş olarıq. Demək olar ki, Mirzə Sadıqdan başlayaraq Azərbaycan müqamatının mahiyyəti, onun ifa vasitələri, təsir qüvvəsi və müqamatı ifa etmək üslubu yeni bir pillərə qalxmış oldu. Çox təəssüf ki, o dövrdə səs yazma texnikasının olmaması nəticəsində bu gözəl sənətkardan bizə heç bir iş qalmamışdır. Sadıqcanın ifaçılıq mühariyyəti, sənətkarlığı yalnız xatirələrdə qalmışdır. Sadıqcan haqqında söhbətlərim atamın xatirələridir. Siz Respublikanın əməkdar artisti Tarzən Bəhrəm Mansurovu dinləyirsiniz. Tardan söhbət düşəndə həmişə Sadıqcan yada düşürdü. Atam Məşəd Süleyman Mansurov danışırdı ki, o Sadıqcanı ilk dəfə Tiflis şəhərində görmüşdü. Sadıqcanın ifaçılıq sənətini çox xoşlamışdı. Atam Bakıya qaydandan sonra Sadıqcanı babam Məşəd Məlik Mansurov üçün çox tərif eləyir. Elə olur ki, Sadıqcan öz dəstəsi ilə Bakıya gəlir və keçmiş Tağıyev teatrının binasında, indiki musiqili komediya teatrının binasında konsert verirlər. Atam həmən konsertə babam Məşəd Məlikə aparır ki, Sadıqcana qulaq atsın. Babam Sadıqcanın çalmağını çox xoşlayır. Atama deyir ki, sağ ol Süleyman, doğrudan da Sadıqcanın çalğısı sənin tərifinə dəyər. Səhəri gün babam Məşəd Məlik Sadıqcanı öz dəstəsi ilə evinə qonaq çağırır. Məlumdur ki, Bakıda musiqi gecələri mənim babam Məşəd Məlikin evində təşkil olunardı. Bu musiqi meclislərində Azərbaycanın musiqiçiləri ilə yanaşı Bakıya gələn məşhur sazəndə və xanəndələr həmçinin musiqi həvəskarları iştirak edərdilər. O gündən etibarən Sadıqcan bizim evin
əziz qonağı olmuş və demək olar ki, o babamın təşkil etdiyi bütün musiqi meclislərində iştirak etmişdir. Bakıda Sadıqcana Mirzə Sadıq adını babam vermişdir. Ona hörmət əlaməti olaraq və həm də sənətinə yüksək qiymət vermək münasibəti ilə babam onu Mirzə Sadıq deyə çağırarmış. Atam danışardı ki, Mirzə Sadıq tarı çox vaxt mizrafsız çaldığı üçün tarın çanağını çənəsinin altına qoyardı. Sol əlini rahat olsun deyə laf yuxarıda tutardı. O barmaqlarının ucuna pi sürtüb şəmə tutardı. Sonra isə barmaqlarının ucunu şala sürtürdü ki, bərkisin. Bəzən də o tarı boynunun arxasına qoyub çalarmış. O bağçada yaxud bağda çaldıqda tarının səsinə bülbüllər yığılarmış. Mirzə Sadıq çox gözəl, ziba çalan olub. O tarın xarici görünüşünü xeyli təkmilləşdirib. Mirzə Sadıqa qədər tarın çanağı girdə və böyük ölçüdə idi. Hazır ki, müasir tarlar Mirzə Sadıq fəaliyyətinin məhsuludur. Mirzə Sadıq tarın qolunda bağlanan pərdələrə bir dənə də pərdə əlavə edilir ki, zabur muğamı çalınanda mayədə düz gəlsin. Bu pərdə tarın kəlləsindən aşağı lap birinci pərdədir. Sonra da tara iki cingənə əlavə edilir. Şur, Səgah, Şüşdər, Humayun, Mahur, Bayat Şiraz və ilaxırə muğamlarda çalınan rənglərin əksəriyyəti, həmçinin də turacı, rəng və ilaxırə oyun havaları Mirzə Sadıqındır. Sadıqcan da tar bir-birindən ayrılmazdır. Ona görə də qədim çalğı alətimiz tar barədə danışanda onun ahəngini, təsir qüvvəsini, texniki imkanlarını təhlil edəndə istər-istəməz Sadıqcanı xatırlayırsan. Ötən verilişlərimizin izi ilə. Verilişimizin daimi dinləyicilərindən çoxu, jurnalımızın 4-cü nömrəsində verdiyimiz instrumental şur muğamını bir daha eşitmək istəyirlər. Bu muğamı Bəhrəm Mansurov şöbələrin adını çəkərək çalmışdı. Həmin lent yazısını səsləndirməzdən əvvəl sizə bir məktub oxumaq istəyirik. Məktubu tarzənə, Tallin Konservatoriyası Nəzəriyyə Kafedrasının müdiri Professor Leon Normet Tarlomiç göndərmişdir. O belə yazır. Möhtərəm maestro Bəhram Mansurov, mənə göndərdiyiniz qramofon valı üçün heç bilmirəm sizə necə təşəkkür edim. Muğamı təbii şəkildə və yüksək səviyyəli ifadə eşitmək mənim çoxdankı arzumdur. Mən tələbələrimə muğamatın quruluşu barədə çox məlumat vermişəm. Lakin sizin UNESCO tərəfindən buraxılmış qramofon valını dinləməyin onlara misilsiz xeyri oldu. Musiqi dünyası rubrikası altında gedən növbəti verilişimi sizin yaradıcılığınıza həsr edirəm. Veriliş iyunun 18-də olacaq. Hörmətlə, Leo Normet. Əziz dinləyicilər, muğamın növbəti nömrəsində həmin veriliş barədə danışacaq, ondan fraqmentlər verəcəyik. İndi isə Bəhrəm Mansurovun ifasında şur muğamını dinləyin. Thank you.
kişi. Thank you.
Simay Şems. Thank you.
Zəmin xara. Bununla da əziz dinləyicilər, Muğam Radio Jurnalının növbəti verilişi sona yetdi. Gələn görüşümüz iyulun 30-unda saat 21:05-də olacaq. Verilişin redaktoru musiqişünas Elxan Babayev, rejissoru İsmail Xudavirdiyev, səs operatoru Tamila Mehdiyevadır. Verilişi aparırdı Respublikanın əməkdar artisti Aydın Qaradağlı.